Vətən Müharibə Əsərlərinə Kömək İctimai Birliyinin təşkilatçılığı ilə bugün Ağdam rayonunda yerləşən Fövqəladə Hallar Nazirliyinin Qarabağ Regional Mərkəzində 44 günlük Haqq Savaşında Vətən Müharibəsi dövründə xüsusi fədakarlıq göstərmiş Fövqəladə Hallar Nazirliyinin əməkdaşlarının mükafatlandırmasını təşkil etmişik. Əlbəttə bu mükafatlandırma mərasimlərini təşkil etməkdə əsas məqsəd dövlət başçısı Cənab Ali Başkomandan İlham Əliyevin bütün sahələrdə həyata keçirdiyi fəaliyyət sırasında eyni zamanda Azərbaycan Silahlı Qüvvələrinin inkişafı da əsas prioritet istiqamətlərdən biridir və biz də bu fəaliyyətə ictimai töhfə vermək istəyirik.